Şivan şair. Daha yamanışım Şivan şair. Bir dənə şeir deyiləm, elə şeir desə, həm ağlasın, həm güldürsün. Aşıqdan olmadın, yaradan olsun. Elə. Deyir düzəldən Allahdır, sökən bəndədir. Yalandan axsayan, çökən bəndədir. Doğu iblisləri tökən bəndədir, əlif dırnağını alı dünyanın. Öpüb sərvətini yalayan bizik, tapanda quduruq dalayan bizik. Cəhənnəm ocağını qalayan bizik, qaynayır qazanda yalı dünyanın. Xəstliyi saxdılar sağın içində, üzdülər qızılın yağın içində. Tükülüb gedəndə ağın içində, görünmür gözünə malı dünyanın. Üstümə tökülüb palçığı tozu, uzaqdan seçmirəm sarıyı bozu. İçindən qurt yiyir almayı qozu, iləni tökülür kalı dünyanın. Ucalsa zirvədən endir insanı, yorulsa çiyninə mindir insanı. Rəbb bir sual verdi, indir insanı, gör nələr göstərəcək lalı dünyanı. Belədir həyat. Çox sağ ol Ayşay. Deyir həyat yollarını get yavaş yavaş, çalış ayağınıza dəyməsin bir daş. 5 günlük dünya da gözəl qardaş, mənbəsiz bulaqdır soğulacaq bir gün. Tutmayın 450 fani dünyadan, nə ruhumuz sağalmaz, nə Süleymanınız. Qoruya bilməsək bir quru canımız, ellər matəmizə yığılacaq bir gün. Yusuf əmi, xoş sözüm, xoş niyyətim var. Deməyə, yazmağa nəsiyyətim var. Əhli bir insanla düşünniyyətim var. Qananlar qan mənə danışacaq bir gün. Çox sağ olun əzizəm. Sağ ol Ayşay, var olacan. Allah amanında getdik. Hər zaman xoş günündə, inşallah ilə bir də xoş günlərə yığılarıq. İnşallah. Amin.